Haber verdiğimiz gibi sabık deputat Hüseyin Bala Meralemov'un sosyal şebekelerde etik videosu yayılandan sonra o Azerbaycan Dövlət Neft ve Sənaye Üniversitesi'nde Qaz Neft Mühendisliği Fakültesinin kafedra müdürü ve YAP Xətai rayon təşkilatının sədri vəzifəsindən azad edildi. Sözü gedən video ile bağlı sabık milletvekili Unikal Orqa müsahibə verib. Jurnalistin məlum video ile bağlı nə deyə bilərsiniz sualına o belə cavab verib. Həyatdır, oldu keçdi. Ümumiyyətlə yanvar ayında olan hadisəni indi qabartmaqda məqsəd nədir? Yəqin ki, şantajdır. Mən heç kim qınamıram. Yeganə təsəllim odur ki, insanlara əzab verən, onlara zülm edən adamların cəzasını Allah verəcək. Bu tip videoların yayılması ilə biz cəmiyyətin əxlaqını pozuruq. Həyatda belə insanlar var ki, alçaqlıq edirlər. Qoy onların cəzasını Allah özü versin. Hüseyin Bala müəllim, videodakı xanımla hər hansı əlaqəniz olub, sualını isə o belə cavablandırıb. Ay qardaş, nə danışırsan? O mənim qızım yerindədir. Ayıbdır, sadəcə ayıbdır. İnsanlar sosial şəbəkədən əl çəkmirlər. Amma təəssüflər olsun ki, bir dənə kitab oxumurlar. Ancaq işləri gücləri Facebookda onu bunlara qoymaqdır. Deputat dostlarım da məni tənqid ediblər, etsinlər, sağ olsunlar. Mən heç kimi qınamıram. Bizim partiyamızda çox düzgün qərar verdi. Bu partiyamızın nüfuzuna xəlal gətirə bilərdi deyə mən yapdan uzaqlaşdırıldım. Jurnalistin Hüseyin Bala müəllim, həmin video yayılanda hansı hisslər keçirdiniz sualını isə sabiq deputat sükutla qarşılayıb. Və bir qədər sonra o hissləri sözlə ifadə etmək mümkün deyil deyib. Ümumiyyətlə, bu şantaj xarakterliydi. Məni şantaj etdilər, o universitetdə konferans zamanı olub. Bu videonu yayan adamlar tapılmalıdır deyə sabiq deputat vurğulayıb.